bizi hissləndirən nədir? Mən bir qadın olaraq, ana olaraq özümə sual verməliyəm. Mən necə elmli bir ana ola bilərəm? Elmli ola bilərəm. Elm əldə edə bilərəm. Hə, mən qəzəbimi çox uşaqlarımın yanında ortaya qoymalı deyiləm. Həyat yoldaşıma çox qəzəblənməli deyiləm. Nə bilim, mənimlə yaşayan qaynana, qaynata, bacı, qardaş, ata, ana, bizi əhatə edən insanlarla mülayim davranmalıyam ki, onların ən belə pis mənada desəm, yaddaşında yaxşı bir insan kimi qalın. Bu ən pis mənasında. Ən pis mənasında da. Ən önəmli isə onlarla olan münasibət bizim hər iki həyatımıza böyük formada təsir edir və bu bizim məsuliyyətimizdir, insan olma gərəyimizdir. Biz buna görə gəlmişik ki, biz doğmalarımızla, dostlarımızla, yaxınlarımızla səmimi münasibət quraq, insan kimi yaşayaq. Baxın, Quran deyir ki, ey müsəlmanlar, Peyğəmbərdə sizin üçün örnəklər var idi. Vardır. Və başqa bir ayədə deyir ki, ey Muhammed, sən əgər çox sərt olsaydın, onların biri sənin yanında qalmazdı. Bəli. Hətta peyğəmbərlərin sifətlərini öyəndə Həzrət Allah, görürsən ki, ortaq bir xüsusiyyət var bütün peyğəmbərlərdə. Hamısı sakit adamlar olublar, həlim insanlar olublar, ətrafına fayda verən insanlar olublar, duyğularını idarə edən insanlar olublar, bağışlayan insanlar olublar, rəhimli olublar. Bunlar hamısı helmin göstəricilərdir. Həlim, məsələn, Allah-u Teala deyir ki, İbrahim həlim bir bəndəmiz idi, çox bağışlayan idi. Həlim nədir? Qəlbi yumuşaq. Bəli. Yəni, bura gəlməyimizin məqsədi insan olmaqdırsa, insan kimi gəlməyimizdirsə və biz insan kimi yaşamalıyıq. Onun da ana düsturu insanlarla yola getirmək qabiliyyətidir.